Növbədən kənar parlament seçkilərində sona yaxınlaşdıqca namizədlər arasında mübarizə də qızışmaqda davam edir. Bu mübarizə hətta bəzən söyüşə, təhqirə, ağır ittihamlara kimi gəlib çıxır. 79 saylı imişli seçki dairəsindən namizəd keçirdiyi görüşlərdə, fəaliyyəti ilə mediada tez-tez görünən Razi Nurullayev haqqında da sosial şəbəkədə ittihamlar səsləndirilir. Son iddiaya görə sakinlər namizədin görüşlərinə etiraz edirlər. Bununla bağlı videoda paylaşıblar. Videonun başlığı isə belədir. Razi Nurullayev rayondan qovuldu. Lakin videonu izlədikdə vəziyyətin heç də deyildiyi kimi olmadığını görmək mümkündür. Videodan görünür ki, Razi Nurullayev görüşünü başa vurub şəxsi avtomobilinə doğru gedir. Ətrafında da onunla görüşə gələn insanlar, əllərində bayraq, namizədin şəkli olanlar da var. Hətta maşınına çatana yaxın namizə dayanıb insanlarla vidalaşır. Sadəcə görüntüyə düşməyən bir nəfərin etiraz səsi gəlir. Onun da etirazı budur ki, rayon mərkəzində görüş keçirmək olmaz. Görüş yerləri, gəlin belə. Razi Nurullayev öz növbəsində ittihamlara cavab verərək bildirib ki, artıq onun bir neçə görüşünə təxribatçı insanlar göndərilib aranı qarışdırmaq üçün. Biz kiminsə tərəfində deyilik. Lakin gördüyümüzü də deməyə borcluyuq. Tərəfsiz media olaraq qara, çirkin mübarizəyə namizədlərin bir-biri ilə qarşı-qarşıya qoyulmasına qarşıyıq. Biz azad, demokratik cəmiyyət istəyiriksə, mübarizəmiz də sivil, şəffaf olmalıdır. Qərar sizindir. Bu iddialar, bu da görüntü. Bütün namizədlərə uğurlar arzulayırıq. Haqqı olan qazansın. Gəlin belə. Rayon mərkəzində görüş olmaz.